Belə bir şərhlər yazırlar ki, məyər Quran bəs deyilmi? Məyər Quran kifayət etmirmi? Və müəyyən bir ayələri bizə dəlil kimi gətirirlər. Əvvəlcə bunun adını qoymaq lazımdır. Bilirik ki, Quranda müraciət edilən dəstələr var. Və o dəstələrdən biri də Məkkə müşrikləridir. Ki onlar nə Quranı qəbul edirdilər, nə Peyğəmbəri qəbul edirdilər və Allah da onlarla Quranla bağlı ayələri gətirdilər ki, Quranda nə şübhə var, Quranın neyi çatmır, Quran Allah tərəfindəndir və bu cür. İndi bu dəyərli zəhmətkeşlər nə əsasla Quranı ana mənbə sayan bütün müsəlmanlar Quranı ana mənbə sayırlar. Heç bir müsəlman Quranı ikinci, üçüncü və ya yetərsiz, gücsüz saymır. Nə əsasla sən müşriklərə edilən xitabı sən müsəlmanlara edirsən? Və deyirsən ki, Quran məyər sənə bəs deyilmi? Quran çatmırmı? Xeyr, Quran çatır. Quran ana kitabdır, Quran ana dəlildir. Lakin və amma bu Qurandan istifadə qaydasını dəyərli zəhmətkeş mən səndən öyrənməliyəm, yoxsa Allahın Rəsulundan? Məsələ səninlə mənim aramda olan fərq məhz buradadır. Sənin mən ağlıva, zövqüvə, uyum, qurban yoxdur, namazı Azərbaycan dilində qıl, o yoxdur, bu yoxdur. Yəni Quranı öz zövqüvə görə çək-çevir edəcəksə mən sənə tabe olmalıyam. Xeyr, mən Allah Rəsuluna tabe olmaq istəyirəm. Və bu da Quranın əmridir. Nisa surəsinin 65-ci ayəsində oxuyuruq. Fələ və Rabbukə, yox, and olsun sənin Rəbbinə. Onlar iman gətirməzlər, yəni iman gətirmiş sayılmazlar, mömin sayılmazlar, ta ki öz aralarında baş verən qarışıqlıq, ixtilaf və bu kimi şeylərdə səni hakim təyin etməyincə. Bu mübahisəli məsələlərdə, ey Peyğəmbər, səni hakim təyin etməyincə onlar mömin sayılmazlar. Niyə Allah Teala demir ki, keçsin özləri öz işlərini eləsinlər? Və sonra, yox bu bəsmi? Xeyr. Daha sonra öz daxillərində, öz içlərində sənin hökm verdiyin bir işlə bağlı, sənin hökmün, qəzavetinlə bağlı bir sıxıntı, narahatlıq, bir xoşagəlməzlik duymasınlar. Üçüncü şərti də var. Və yusallimu təslimən və həmçinin tam və mütləq şəkildə təslim olmayınca. Bu da ki, imanın üçüncü şərtidir. Ya Rəsulallah, mən bir dəfə səcdə eləmişəm, 3 dəfə səcdə eləmişəm. Neyin Peyğəmbər də desin ki, mən nə bilməyəm, mən də sənin kimi, get bax ki, bir Qurana, nə bilməyəm, bilmirəm. Yəni, bu qədər Peyğəmbərin səviyyəsini aşağı salınır. Bunun olsun məişət məsələləri var, nikah məsələləri var, cinayət məsələləri var, məişət məsələləri var. Tamamilə bu Quranda deyil. Peyğəmbər neyin əsasında deyəcək onu? Deyəcək ki, məsələn, Nisa surəsi filan, ya tövbə nə bilim nə. Biz hələ bunu ilə demirik. Yəni, Allah Teala deyir ki, sən Peyğəmbərin eyni səviyyədə deyilsən. Peyğəmbər sənin nə dedisə, tabe olacaqsan. Bunu niyə əsasən deyirsən? Hansı ayədən götürdün, filan elədin? Yox. Sual. Peyğəmbər çıxartdığı hökmdə səhv edə bilər, edə bilməz. Bu ayəyə görə edə bilməz.